Xoşbəxt olsunlar, oğullu qız da olsun. Vüsal da həmin oğlu, Fazil həmin oğlu. Ailə üzvlərini xüsusi amansızlıqla qətlə yetirən Əhməd Əhmədovun öldürdüyü atası ilə birgə görüntüləri yayılıb. Onlar ailəvi məclisdə əyləşərkən bu anları qeydə alıblar. Həmin görüntünü təqdim edirik. Hə, yerim məlum. Yox idi, Əhməd edək, mən də. Hə, qardaş, sizə qardaş. Öpürəm, ürək. Xatırladaq ki, Bakı şəhər sakini 25 yaşlı Əhməd Əhmədov atasına, anasına, az yaşlı qardaşına, bacısına və bacısının az yaşlı övladını xüsusi amansızlıqla öldürməkdə şübhəli bilinib. Faktla bağlı Xətai rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.4 və 120.2.7-ci maddələri ilə cinayət işi başlanıb. Əhməd Əhmədov barəsində 4 ay müddətinə həbs qətimkan tədbiri seçilib.